Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Fazil Mustafanın xalq artisti Ağadadaş Ağayevlə Əmədərə Hospitalının gözətçisi arasında baş verən insident haqda statusu müzakirələrə səbəb olub. Günün xəbərləri ölkə Aza istinadən xəbər verir ki, Fazil Mustafa birmənalı olaraq gözətçisini müdafiə edib. Mühafizəçinin atası anası yoxdur. O, Azərbaycan vətəndaşı deyil. Kim kimdən narazıdırsa balta tullamalıdır. Bu nə cür tərəfli yanaşma? Mühafizəçi yanlış hərəkət edibsə, hər halda xalq artistinin müraciətinə hüquq mühafizə orqanları qətiyyən laqeyd yanaşmaz, məsələni ciddi araşdırardılar. Mühafizəçinin heç xəstəxanaya aidiyyəti olmur, müqavilə bağlayırlar, gəlib rəsmi qaydada obyekti qoruyur. Xəstəxana onun postudur, bir sərxoş, bir qatil, bir ruhi xəstə posta yaxınlaşanda qoyub qaçmalıdır ki, gəlib həkimlərə, tibb bacılarına xəsarət yetirsinlər, xəstəxananı dağıtsınlar. Üstəlik baltanı birbaşa canlı insana tullayır, nə etsin bəs zərərsizləşdirməsin. O mühafizəçi sizin övladınız, qardaşınız, qohumunuz, qonşunuzdur. Tövsiyəniz nədir? Başını tutsun baltanın altına ki, xalq artistinə toxunmaq olmaz? İnsanın xəstəliyinin şiddətinin təsirini də anlayıram. Mühafizəçinin ekstremal şəraitdə əsəblərini cilovlaya bilməməsini də qınayıram. Ancaq suçu öz vəzifə borcunu ləyaqətlə yerinə yetirmiş və böyük bir faciənin qarşısını almış mühafizəçi işləyən tanımadığım yoxsul bir Azərbaycan övladının üzərinə yönəltmək nə dərəcədə ədalətli davranışdır? F. Mustafa bildirib.